Azərbaycan gerbi darəvi qalxan 8 guşəli ulduz, buğda çələngi və palıd budağından ibarətdir. Qalxan müdafiə və qəhrəmanlıq simvoludur. Qalxanın darəvi forması Azərbaycanın şərq dövləti olduğunu bildirir. Qalxanın içərisindəki göy, qırmızı və yaşıl rənglər Azərbaycan bayrağının rənglərini nümayiş etdirir. 8 guşəli ulduz günəş simvoludur. Günəşin ağ olması isə əminamanlıq, sülhsevərlik deməkdir. Günəşin mərkəzindəki alov təsviri odlar yurdunu, Azərbaycanı simvolizə edir. Buğda çələngi məhsuldarlıq və sərvət simvoludur. Palıd budağı ölkənin qədimliyini bildirir. Azərbaycan bayrağı 3 rəngdən ibarətdir. Göy rəng, türkçülük, qırmızı rəng, müasirlik, inkişaf, yaşıl rəng ölkənin İslam dininə mənsub olduğunu bildirir. Aypara İslam dininin rəmzidir və türk xalqlarının simvoludur. Ulduz Azərbaycan sözünün əsgəl ifbada yazılışı ilə bağlıdır. Əsgəl ifbada Azərbaycan sözü 8 hərflə yazılırdı.